Orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursuna daxil olan növbəti video çarxımıza xoş gəldiniz. Bugün haqqında danışacağımız mövzu duzların hidrolizidir. Mövzuya başlamadan öncə, bundan öncəki və bundan sonraki mövzuları əhatə edən bir mənzərəni gözünüzün önündə canlandırmaq istəyərdim. Biz məhlullar mövzusuna başlayarkən, suda həll olan maddənin həll olmasının fiziki kimyəvi hadisə olduğunu və həmin həll olmanın disosiasiya ilə müşahidə olunduğunu demişdik. Yəni, bu məhlullara aid idi. Və məhlullar bölməsindən keçərək biz elektrolitik disosiasiyanı öyrənmişdik. Burada duzların, qələvlərin, turşuların suda həll olan zaman iyonlara parçalandığını və buna görə də elektrik keçiriciliyinə sahib olduğunu qeyd etmişdik. Bugünkü mövzumuzda isə biz həmin elektrolit məhlullarının, ki hansı ki ərintilər və suda məhlullar elektrik cərəyanını keçirdisə biz həmin maddələri elektrolitlər deyirdik. İndi isə bu mövzumuzda biz həmin elektrolit məhlullarının iki xüsusiyyətinə aydınlıq gətirəcəyik. Birinci xüsusiyyət odur ki, bu elektrolit məhlulları niyə indikatora təsir edir? Yəni indikatora təsir etmək bilirsiniz ki, turşuların və ya əsasların xüsusiyyətidir. Lakin biz bu mövzuda öyrənəcəyik ki və aydınlaşdıracaq ki, duzlar da indikatorlara müəyyən qədər təsir edir, yəni olduqları mühiti müəyyən qədər turşu və ya müəyyən qədər əsası xüsusiyyət göstərməsinə səbəb olur və həmçinin buna paralel aydınlaşdıracaq ki, əgər biz belə elektrolit məhlullarının, yəni iki duz məhlulunu bir-birinə qarışdırsaq, həmin duz məhlulları arasında hansısa bir qarşılıqlı təsir müşahidə olunarmı və digər yandan da həmin elektrolit iyonlarının su molekulları ilə bir qarşılıqlı təsir ola bilərmi? Bugünkü mövzumuzda sırf biz bu məsələləri aydınlaşdıracaq. Bundan sonra öyrənəcəyimiz elektroliz mövzusunda isə biz həmin elektrolit məhluluna artıq elektrik cərəyanı tətbiq edəcəyik və həmin məhlulun cərəyan təsiri altında hansı xüsusiyyətlər göstərdiyini aydınlaşdıracaq. Yəni, ümumi mənzərəmiz bu şəkildədir. İndi isə gəlin mövzu üzrə alt başlıqları siz özünüz yəqin ki nəzərdən keçirdiniz. Biz ilk alt başlıqla başlayaq. İlk öncə bizim alt başlığımızın adı duzların hidrolizidir. Baxırsınız, burada müəyyən bir qaydalar verilib. Gəlin onlarla tanış olaq. Duzların kation və ya anionları ilə suyun qarşılıqlı təsiri nəticəsində zəif elektrolitin alınması ilə gedən reaksiyalara duzların hidrolizi deyilir. Yəni, duzların hidrolizi nədir? Əslində, suda həll olmuş duzun, bilirsiniz ki, iyonlara ayrılır, yəni kationlara və anionlara, yəni müsbət yüklü və mənfi yüklü iyonlara ayrılır. Həmin iyonların su molekulları ilə müəyyən bir qarşılıqlı təsirindən danışılır və bu qarşılıqlı təsiri öyrənir duzların hidrolizi. Yəni, duzların hidrolizi mövzusunda bizim əsas məqsədimiz elektrolitin ayırdığı həmin o iyonların su molekulları ilə qarşılıqlı təsirinə baxmaqdır. Ki, onların hamısı mı su molekulları ilə qarşılıqlı təsirdə olur və ya olmur, bu məsələləri aydınlaşdırmaqdır. Aşağıda isə deyir ki, hidroliz duzların turşu və ya əsasi mühit yaratmasının səbəbini də izah edir. Mən az öncə qeyd etdim ki, təkcə turşular və əsaslar deyil, duzlar da mühitdə əsasi və ya turşu xüsusiyyət göstərə bilir və indikatorlara, pH metrə təsir edə bilir. Bunun səbəbini aydınlaşdırmaq üçün biz duzların hidrolizini öyrənirik. Yəni, öyrənirik ki, duzun komponentləri su ilə necə qarşılıqlı təsirdə olur ki, biz mühitdə turşuya və əsasa xarakterik xüsusiyyətlər müşahidə edə bilirik. Aşağıda isə gördüyünüz kimi, biz hidronun su, lizisin isə parçalanma olduğunu qeyd etmişik. Bu da bizə onu deməyə əsas verir ki, hidroliz təkcə su ilə duzların qarşılıqlı təsiri deyil. Biz burada geniş mənalı hidrolizdən də danışa bilərik. Geniş mənalı hidroliz dediyimiz zaman müxtəlif maddələrin su ilə qarşılıqlı təsiri, yəni su mühitində parçalanması başa düşülür. Bu geniş mənada hidroliz həqiqətən geniş bir anlayışdır və sənayedə çox müxtəlif tətbiqləri var. Misal üçün onun tətbiqlərindən biri biz deyirik ki, polisaxaridlərin turş mühitdə hidrolizindən biz dextrinləri, disaxaridləri və ən sonda isə monosaxaridləri əldə edə bilirik. Və digər yandan deyirik ki, zülalların hidrolizindən biz amin turşları əldə edirik və bu üzv maddələrin hidrolizinə bir misaldır. Yəni, təkcə qeyri-üzvi kimyadakı duzlar yox, üzvi kimyadakı bir çox maddələrin də hidrolizindən danışmaq mümkündür. Bəs yaxşı, nədir bu hidroliz? Aşağıda bir misal göstərmişik. Burada mən istəyirsiniz qələmi götürüm. Müşahidə eləmək üçün slaydımızı. Bəli, burada gördüyünüz kimi birinci tənlik, yəni bax bu işarələdiyim tənlik,
Əslində hidroliz deyil. Bu sizin öyrəndiyiniz disosiasiyadır. Yəni mən qeyd etdim ki, disosiasiya və hidroliz bir-biri ilə bağlı mövzulardır. Yəni natrium asetatı, yəni asetat turşusunun natrium duzunu suda həll etdiniz və o ionlara ayrıldı. Burada iki müxtəlif ion əmələ gəldi. Mənfi üçlü ion, hansı ki biz mənfi üçlü ionlara nə deyirdik? Keçən slaytda öyrəndik. Bəli, anionlar. Müsbət yüklü ion, müsbət yüklü ionlara da nə deyirik? Kationlar. Niyə anion kation adlandırırıq? Çünki biri anoda gedir, biri də katoda gedir. Yəni gedəcək. Elektrik cərəyanı verilən zaman gedəcək. Burada isə biz baxıb nə görürük? Baxıb görürük ki, anion, yəni CH3CO mənfi, su molekulu ilə qarşılıqlı təsirdə olur. Baxın, fikir verdinizmi? Su molekulu ilə qarşılıqlı təsirdə oldu. Zəif elektrolit kimi sirkə turşusunu əmələ gətirdi. Görürsünüz və mühiti nə ilə zənginləşdirdi? OH ionları ilə zənginləşdirdi. Biz yəqin ki, sizinlə artıq turşuluq və əsaslıqdan danışmışıq. Suyun pH göstəricisi orada yəqin ki, nəzərdən keçirilib. Və siz bilməlisiniz ki, mühitdə OH qrupları toplanırsa, mühit artıq qələvi reaksiya göstərməyə başlayır. Yəni, mühit əsası xüsusiyyət göstərməyə başlayır. Və gördüyünüz kimi, bu iki reaksiya nəticəsində mühitdə nə toplanır? OH ionları toplanır və mühit qələvi reaksiya göstərir. Yəni, yuxarıdakı reaksiya təkcə disosiasiya aid idi. Yuxarıdakı və aşağıdakı reaksiyalar ikisi bir yerdə isə artıq hidrolizdir. Hidroliz ümumiyyətlə nə idi? Yuxarıda baxdıq, gördünüz ki, duzun, burada bir də baxaq, kation və anionları, yəni hansı olsa, kation ola bilər və ya anion ola bilər, su ilə qarşılıqlı təsiri. Fikir verirsinizmi? Su ilə qarşılıqlı təsiri, baxın görürsünüz, bizdə burada anion uydu, CH3CO mənfi, o su ilə, su molekulunda görürsünüz, su ilə qarşılıqlı təsirdə oldu və burada yazır ki, zəif elektrolitin alınması ilə gedən, zəif elektrolitimiz də varmı burada? Bir de budur. Sirkə turşusu da bizim zəif elektrolitimizdir. Alınması ilə gedən reaksiyalara duzların hidrolizi deyilir. Yəni ki, əgər zəif elektrolit alınmırsa, duzun hidrolizi baş verməmiş hesab olunur. İndi bunun haqqında da biz növbəti slaydlarda danışacaq. Qeyd etdiyimiz kimi, hidroliz hər zaman baş vermir, az öncə də qeyd etdim. Yaxşı, bəs hansı duzlar hidrolizə uğrayır? Yəni, mən duzun formuluna baxanda təxmin eləyə bilərəmmi ki, bu duz hidrolizə uğrayacaq və ya uğramayacaq? Təbii ki, bunu müəyyən etmək mümkündür. Əvvəla, birinci şərt, lap başdan qeyd edək, çöküntü olmamalıdır. Əgər duz çöküntü halındadırsa, misal üçün kalsium karbonatdırsa, yəni suda həll olmursa, bu zaman bütün şərtləri kənara qoyun, siz onun hidrolizindən danışa bilməzsiniz. Çünki artıq o çöküntüdür. Fikrimi çatır mı? Çünki hidrolizin baş verməsi üçün öncə o disosiasiya etməlidir. Yəni, disosiasiya prosesi baş verməlidir. Və biz öncəki dərsdə öyrəndik ki, çöküntülərin disosiasiya dərəcəsi çox cüzi olur. Yəni, demək olar ki, praktik olaraq mümkün deyil. Ona görə də biz onların disosiasiyasından danışa bilmədiyimiz üçün buna bağlı olaraq onların hidrolizindən də danışa bilmirik. Və ilk öncə qeyd edeyim ki, duz deyəndə ağlımıza turşu və əsas gəlir. Yəni, ən sadə halda turşu ilə əsasın reaksiyasından duz alınır. Çünki duzu biz turşu və əsasın reaksiya məhsulu kimi bilirik. Yəni, bizim bildiyimiz duz budur. Təbii ki, başqa alınma suları da var, bunları öyrənəcəyik, amma əsas ağlımızda bunları canlandırırıq. Və bildiyimiz kimi, əsaslar qüvvətli və zəif olurlar. Turşular da həmçinin onlar kimi qüvvətli ola bilirlər və zəif ola bilirlər. Onda deməli, mən əgər əsası qüvvətli, turşunu da qüvvətli götürsəm, birinci növ duzu ala bilərəm. Bu duzlar hidroliz etmir və hidroliz etmədikləri üçün də mühitdə heç bir turşu və ya əsas reaksiya görünmür. Mühit neytral qalır. İkinci isə zəif əsasla qüvvətli turşudan əmələ gələn duzlardır. Bu duzlar hidrolizə uğrayır, mühit turşu xüsusiyyət göstərir. Niyə? Çünki bunun əsası zəifdir, turşusu qüvvətlidir. Yəni, turşu qüvvətli olduğu üçün, əsas zəif olduğu üçün mühit də aydın məsələ ki, turşu reaksiya göstərməlidir. Növbəti isə bu dəfə əsas qüvvətlidir, turşu zəifdir. Üçüncü növ duzumuzdur bu. Bu duz da yenə hidrolizə uğrayır və mühit əsasi xassə göstərir. Niyə? Çünki əsas qüvvətlidir, turşu isə bunun yanında nədir? Zəifdir və ona görə də burada biz mühitin əsasi xüsusiyyətini müşahidə edirik. Növbəti dördüncü tip duzumuzda isə əsas zəifdir, turşu da zəifdir. İkisi də zəif olduğu üçün ilk öncə ağlımıza elə gəlir ki, bu neytral mühit göstərməlidir. Hidroliz edir, təbii ki, bu aydındır, amma mühit neytral olmur. Mühitdə cüzi şəkildə turşuluq və ya əsaslıq müşahidə oluna bilər.
demirəm hər zaman, ola bilər. Bu nədən asılıdır? Bu turşunun və əsasın dissosiasiya sabitlərinin qiymətindən asılıdır. Əgər bunlardan hər hansı biri böyükdürsə, məsələn turşunun dissosiasiya sabiti əsasın dissosiasiya sabitindən daha böyükdürsə, mühit turş reaksiya göstərir və ya əsasınki böyükdürsə, əsas reaksiya göstərir. Bunun haqqında biz danışacağıq indi növbəti slaytda. Burada ümumiləşdirsək nə görürük? Görürük ki, harda ki zəif var, yəni olsun zəif turşu və ya zəif əsas, harda ki siz zəiflə birləşmə görürsünüz, orada hidroliz edir sözünü görürsünüz. Fikir verirsinizmi? Harda isə qüvvətli ilə qüvvətli birləşir, yəni qüvvətli turşu ilə qüvvətli əsas iştirak edir həmin duzun əmələ gəlməsində, həmin duz hidrolizə uğramır. Deməli, bilməli olduğumuz odur ki, qüvvətli turşu və qüvvətli əsasdan əmələ gələn duzların hidrolizindən danışmırıq. Duzun hidroliz edə bilməsi üçün onu təşkil edən turşu və ya əsasdan, yəni onu əmələ gətirən, təşkil edən biraz düz çıxmır, onu əmələ gətirən turşu və ya əsasdan heç olmasa biri zəif olmalıdır. Bu halda həmin duzun hidrolizindən danışa bilirik. Əks halda isə onun hidrolizindən danışa bilmirik. Hidroliz anionu və kationa görə baş verə bilir. Ona görə də biz anionu və kationa görə hidrolizi nəzərdən keçirməliyik. Anionu görə hidroliz nədir? Əgər su duzun anionu ilə qarşılıqlı təsirdə olursa, bu zaman hidrolizə deyirlər, anionu görə hidroliz. Baxın, az öncəki misaldır. Sirkə turşusunun natrium duzu anion olaraq bunu əmələ gətirmişdi, CH3CO-ni. Kation olaraq isə natrium əmələ gətirmişdir. Siz aşağıda fikir verirsinizmi? Su ilə reaksiyaya nə girir? Anion girir, eləmi? Ona görə də bu prosesə deyirlər aniona görə hidroliz. Niyə? Çünki, bax, bu zəif elektrolit ki var burada. Fikir verirsiniz, sirkə turşusu, zəif elektrolit. Bunu əmələ gətirən duzun anionudur, kation deyil. Ona görə də bu hidrolizə deyirlər aniona görə hidroliz. Aşağıda isə biz analoji olaraq kationa görə hidrolizi görürük. Kationa görə hidroliz nədir? Bu zamanda zəif elektrolit əmələ gətirir kation. Məsəl üçün, burada belə bir reaksiya görürsünüz. Amonium xlorid dissosiasiya etdi. Amonium ionunu əmələ gətirdi. NH4 müsbəti bu nədir? Kationdur. Çünki müsbət yüklüdür. Kation su ilə reaksiyaya girib amonium hidroksidi əmələ gətirdiyi üçün, deməli, hidroliz nəyə görə baş vermiş oldu? Kationa görə baş vermiş oldu. Yəni, qısası, bu zəif elektrolit əmələ gətirən aniondursa, hidroliz aniona görə baş verir. Zəif elektroliti kation əmələ gətirirsə, hidroliz kationa görə baş vermiş olur. Az öncə duzların 4 tipinə baxmışdıq. İndi isə bu slaydımızda həmin 4 tipli ayrı-ayrılıqda tanış oluruq. Öncəki, bundan sonraki slaydlarda təbii ki. Birinci olaraq, zəif turşu və qüvvətli əsasdan əmələ gələn duzlara baxırıq. Fikir verin, turşu zəifdir, əsas qüvvətlidir. Hidroliz edir, çünki şərtə görə biri turşusu və ya əsası zəif olmalı idi ki, bu hidroliz etsin. O şərti ödəyir, hidroliz edir. Hidroliz aniona görə baş verir. Aniona görə hidrolizin baş verməsini indi biz sxem gələndə müşahidə edəcəyik. Və bir də mühitin pH-ından danışmalıyıq. Mühitin pH-i nə deməkdir? Mühitin turşuluğu və ya əsaslığı. Fikir verirsiniz sizə, mühit əsasi reaksiya göstərir. pH 7-dən böyük olur. pH-in 7-dən böyük olmağı nə ilə izah olunur? Çünki bu qələvi, yəni əsası bunun qüvvətli olduğu üçün biz burada mühitin əsasa doğru sürüşdüyünü, yəni yönəldiyini müşahidə edə bilirik. Reaksiya tənliklərimizi görürsünüz. Burada niyə aniona görə hidrolizdir? Məncə artıq aydındır. Çünki bax, bu anion uydu, mənfi yüklü. Fikir verirsinizmi? Zəif elektrolit əmələ gətirən də məhz həmin anion olduğu üçün bu aniona görə bir hidroliz oldu. Növbəti slaydımızda qüvvətli turşu və zəif əsasdan əmələ gələn duzlara baxırıq. Burada turşu qüvvətlidir, əsas isə zəifdir. Təxminən nə olacağını məncə təsəvvür edə bilirsiniz. Öncəliklə hidroliz edir, çünki zəif əsas var orada. Heç olmasa biri zəif olmalı idi və biri zəifdir. Kationa görə hidroliz edir. Kationa görə hidroliz edir, indi onu biz reaksiya üzərində göstərəcəyik. Və bir də ki, mühiti nədir? Turş mühitidir. Niyə turş mühitidir? Çünki turşu qüvvətlidir, əsas isə zəifdir. Ona görə də pH-in qiyməti 7-dən daha kiçik olur. Bu arada pH-la bağlı bizim bir video çarxımız var. Əgər pH problemdirsə, həmin video çarxı izləyib pH haqqında da məlumat ala bilərsiniz. Bu gördüyünüz reaksiyada heç də uzaq reaksiya deyil bizim üçün. Gəlin, indi bu reaksiya üzərində nəzərdən keçirək, görək nə baş verir. Baxın, burada nə əmələ gəlir? Kation əmələ gəlir. Sonra həmin kation, fikir verirsinizsə, su ilə reaksiyaya girir. Amonium hidroksidi, yəni zəif elektrolit əmələ gətirir. Və kation həmin prosesə cəlb olunduğu üçün buna deyirlər kationa görə hidroliz.
yani zayıf elektrolitik katyon emele getirir diye hidroliz katyona göre baş vermiş hesap olunur. Növbəti slaydımızda zayıf esas ve zayıf turşudan emele gelen tuzlara bakırıq. Fikir verirsiniz, ikisi de zayıfdır. Zayıf varsa demeli hidroliz edir, hidroliz mümkündür. Həm aniona, həm də kationa göre hidroliz gedir burada. Bunu yadda saxlayaq. Yəni, duzun həm anionu zayıf elektrolit əmələ gətirə bilir, həm də kationu. Ona göre de hidroliz həm aniona göre gedir, həm də kationa göre. Burada mühiti konkret olarak müəyyən etmək mümkün olmur. Mühit onu, yəni duzu əmələ gətirən turşu və əsasın dissosiasiya sabitlərinin fərqinə görə, kadrlərin fərqinə görə təyin olunur. Əgər turşunun dissosiasiya sabitinin qiyməti əsasın dissosiasiya sabitindən bir az belə olsa, yəni yuxarıdırsa, bu zaman mühit əsası olur. Əks halda isə mühit turş reaksiya göstərir. Məsələn, burada belə bir reaksiya var, fikir verirsinizsə. Bu hansı duzdur? Amonium asetatdır, yəni asetat turşusunun amonium duzudur. Burada fikir verirsiniz, yəni su ilə reaksiyadan sonra, bax bu hissə, yəni mən artıq ionlara ayırmamış göstərmişəm bunu. CH3CO hissəsi gəlir burada olur, CH3COOH fikir verdisə. NH4 hissəsi isə gəlir burada olur, NH4OH. Bunların hər ikisi zəif elektrolit olduğu üçün burada, yəni ionlara ayrılsaydılar əgər bu mənfi, bu tərəfə nə olurdu, müsbət olurdu və ona görə buna nə deyirdim? Anion deyirdim bu hissiyə, ionlara ayrılandan sonra bu hissiyə isə deyirdim nə? Kation. Bunları deyə bildiyim üçün burada həm aniona görə hidroliz var, həm də kationa görə. Niyə? Çünki anionun belə deyək də prosesdən məhsulu budur, kationun prosesdən alınan məhsulu isə budur. Yəni burada həm aniona görə, həm də kationa görə hidroliz baş vermişdir. Bir də burada qeyd olunmalı olan dissosiasiya dərəcəsinin qiymətidir. Fikir verin, burada mühit tamamilə neytraldır. Niyə? Çünki 1.8 onsu mənfi 15 KD-nin qiymətidir. Bu həm sirkə turşusu üçün, həm də ki amonium hidroksid üçün belədir. Ona görə burada hər hansı biri digərini üstələyə bilmir və ona görə də mühit neytral qalır. Başqa bir misalda ola bilər ki, bunlar arasında cüzi bir fərq yaranar. Bu zaman həmin cüzi fərq kimin xeyrinətsə, yəni turşunun və ya əsasın xeyrinətsə, mühiti o təyin edir. Turşu və ya əsas xüsusiyyəti göstərilə bilir. Növbəti slaydımızda qüvvətli əsas və qüvvətli turşudan əmələ gələn duzlara baxırıq. Qəribə olan nədir? İkisi də qüvvətlidir. Hidroliz baş verərmi sizcə? Cavab gəldi, hidroliz baş vermir. Çünki dedik ki, hidrolizin baş verməsi üçün əsas və ya turşu hər hansı biri zəif olmalı idi. İkisi də qüvvətli oldusa, hidroliz baş vermədi. Hidroliz baş vermədiyi üçün mühit neytral qalır. Bax, bunu çox diqqətlə fikir verməyinizi istəyirəm. Hidroliz baş vermədiyi üçün, belə deyək də, həmin o elektrolit məhlulunda mübarizə də baş vermir və qalib və ya məğlub da olmur, sadə dildə belə izah eləyək. Ona görə də mühit sadəcə olaraq neytral qalır. Burada iki maraqlı məqam var. İkisi də zəif olanda da mühit bəzən neytral qala bilir. İkisi də qüvvətli olanda da mühit neytral qala bilir. Səbəblər isə fərqlidir. İkisi də zəif olanda mühitdə bir mübarizə gedir. Heç biri digərinə qalib gələ bilmədiyi üçün bəzən mühit neytral qala bilir. İkisi də qüvvətli olduğu üçün mühitdə ümumiyyətlə heç bir mübarizə getmir və ona görə mühit neytral qalır. Burada belə bir duz görürsüz. Kalium nitratdır. Kalium müsbət və NO3 mənfi ionlarına ayrılır. Kation hansı olduğunu məncə artıq bilirsiniz. Burada kation altından bir xət çəkək, anion altından isə iki xət çəkək. İndi isə gəlin duzlar üçün hidroliz şərtindən danışaq. Nədir duzlar üçün hidroliz şərti? Duzlar üçün hidroliz şərti o deməkdir ki, nə zaman siz bu duzun hidrolizini gözləyəcəksiniz? Yəni, nə zaman bu hidroliz baş verəcək? Və nə zaman bu hidroliz bir nəticə verəcək? Yəni, axıra qədər gedəcək. Bunları aydınlaşdırmaq üçün burada iki vacib qayda var. Bunlarla tanış olaq. Duzu əmələ gətirən turşu və əsasdan heç olmasa biri zəif olarsa, belə duzlar hidrolizə uğrayır. Yəni, hidrolizin baş verib verməməsi üçün birinci şərtiniz duzu əmələ gətirən turşu və əsasa baxmaqdır. Soruşa bilərsiniz ki, biz orada zəifi necə seçəcəyik? Yəni, nə bilək ki, bunun turşusu və ya əsası zəifdir? Əvvəla qeyd edeyim ki, turşular mövzusunda turşuların qüvvətli sırası var. Orada turşuları zəif, orta qüvvətli və qüvvətli olaraq 3 yerə bölmüşük. Oradan o məlumatı əldə edə bilərsiniz. Əsasların qüvvətliyinə gəldikdə isə bilmək lazımdır ki, qələvi metalların hidroksidləri, bir də qələvi torpaq metallar, onların hidroksidləri
belə deyək də, güclü əsas sayılır. Və yerdə qalan hidroksidlərimiz isə əsasən, yəni orada bəzi istisnalar var, maqnezium hidroksid kimi, qalanları isə sayılır, əsasən sayılırlar nə? Zəif elektrolit kimi, yəni zəif elektrolit demək ona, zəif əsas kimi sayılırlar. Aşağıda isə bir məsələ var, suda həll olmayan duzlar da hidrolizə uğramır. Baxın, burada bunları qeyd eləmək lazımdır. Bunlar hələ şərtlərdən öncədir. İndi isə gəlin, bu bütün öyrəndiyimiz qaydaları tətbiq eləyərək burada bir neçə məsələni aydınlaşdıraq. Gəlin, indi baxaq görək, bu verilən duzlardan hansılar hidrolizə uğrayacaq, hansılar hidrolizə uğramayacaq. Birinci olaraq çöküntü axtaraq burada. Gəlin, görək, çöküntü varmı? Çöküntü burada yoxdur. Baxın, mən duzların formularını əsasən müəyyən qədər xüsusiyyətlərini tanıya bildiyim üçün burada çöküntü olmadığını deyə bilirəm. Onda deməli, baxmalıyıq yuxarıdakı şərtə. Duzu əmələ gətirən turşu və əsasdan heç olmasa biri zəif olmalıdır. Baxın, burada fikir verirsiniz, biri zəif olmalıdır deyir. Gəlin tapaq, bax, tapdıq birini. Fikir verin, karbonat hissəsinə fikir verin, bu zəifdir. Yəni, karbonat turşusu necə turşudur? Zəif turşudur. Ona görə də, bax, bu hidrolizə uğrayacaq. Birini də tapaq, sonra ikinci hissəmizə keçək. Baxın, deməli, sinkin hidroksidi suda həll olmayan olduğu üçün burada da birini tapdıq. Alüminium hidroksidi çöküntüdür və buradan da birini müəyyənləşdirdik. Başqa da ki, siz özünüzdə, məsələn, misin burada sulfatı var. Burada da görürsünüz, burada zəif elektrolitimiz artıq tapılır. Və bu şəkildə müəyyənləşdirirsiniz. Yəni, baxırsınız turşuya, sonra da baxırsınız əsasa. Hər hansı birində zəiflik müşahidə edirsinizsə, deməli siz həmin duzun hidrolizindən danışa bilərsiniz. Əks halda isə hidrolizdən danışmaq düzgün olmur. İndi isə bura gəlirik. Bura baxaq, görək nəyimiz var burada. Asetat turşusunu gördüm. Baxın, fikir verirsiniz, zəif turşudur. Onu oradan seçdik. Sonra burada gümüşü gördüm. Nitrata baxmadan artıq hidroliz edə biləcəyi haqqında fikrim var. Amonium sulfat həm kationa, həm amiona görə hidroliz edəcək. Çünki həm turşusu zəifdir, həm də əsası zəifdir. Başqa da ki, sinki burada siz bayaq yuxarıda da görmüşdünüz. Onu mən də burada gördüm, götürdüm. Bu şəkildə qeyd etdik bunları da. Keçək növbət slaydımıza. İndi isə gəlin. Hidrolizə təsir edən amilləri nəzərdən keçirək. Hidrolizə təsir edən amillər qeyd eləyəcək, amma öncə gəlin bir hidrolizi necə sürətləndirmək olar, ona baxaq. Hidrolizi sürətləndirmək üçün məhlulu birinci qızdırmaq lazımdır. Niyə məhlulu qızdırırsınız? Çünki sizin məhlulda hidrolizin gedə bilməsi üçün suyun özü komponentlərə ayrılmalıdır. Suyun özü də, bunu bir qeyd eləyək bura, suyun özü də iyonlara ayrıla bilir. Yəni, bu dönən bir prosesdir. Sudan alınır H müsbət. Üstə gələk. Burada nə? OH mənfi. Bu proses endotermik bir prosesdir. Bu prosesə enerji sərf olunur. Ona görə də siz məhlulu qızdırdığınız zaman hidroliz prosesini sizin yer sürətlənir. Bax, burada da fikir verirsiniz. Qrafik təsvir olunur. Məhlul qızdırıldığı zaman hidroliz artır. Yəni, hidrolizin intensivliyi yüksəlir. Və ikinci isə məhlula su əlavə edilməlidir deyir. Məhlula su əlavə edilməsi nə deməkdir? Əgər siz məhlula su əlavə edirsinizsə, mühiti bu iyonlarla zənginləşdirirsiniz. Yəni H müsbət və OH mənfi iyonları ilə. Buna görə də hidrolizin sürətlənməsinə səbəb olursunuz. Və digər yandan da biz dissosiasiya mövzusunu yadımıza salaq. Orada biz qeyd etmişdik ki, zəif elektrolitlərin dissosiasiyası məhlulun qatlığı ilə tərs mütənasib idi. Məsələn, orada biz qeyd etdik ki, alfa bərabər idi nəyə? 1 bölünsün C-yə. Yəni, qatlıqla bir tərs mütənasiblik var. Və ona görə də siz, deməli, məhlula su əlavə eləyəndə məhlulu durulaşdırırsınız. Durulaşma nəticəsində dissosiasiya artır. Dissosiasiya artdığı üçün də o da dolayısıyla hidrolizin daha, belə deyək, intensiv getməsinə səbəb olur. Yəni, bunlar bir-biri ilə bu şəkildə əlaqəlidirlər. Bir də qatılıqla bağlı gördüyünüz qrafikimiz tərsdir, yəni qatılıq artdıqca hidroliz zəifləyir, qatılıq azaldıqca hidroliz sürətlənir, bunu qeyd elədik. Bir də ki, reaksiya məhsulunun mühitdən çıxarılması. Bunu iki cür başa düşə bilərsiniz. Birincisi, Le Chatelier prinsipinə görə başa düşə bilərsiniz ki, orada Le Chatelier prinsipinə görə əgər əmələ gələn maddələr reaksiya mühitindən çıxarılırdısa, tarazlıq, yəni təbii ki, bu hidrolizdə bir tarazlıq reaksiyasıdır. Həmin tarazlıq məhsula tərəf yönəlirdi. Bunu bu cür başa düşə bilərsiniz. Digər tərəfdən də belə başa düşə bilərsiniz ki, orada qatılıqla bağlıdır. Dolayısıyla, yəni o da elə Le Chatelier prinsipidir. Deyirik ki, reagentin qatılığını artırdıqda reaksiya məhsula tərəf gedir. Əgər siz məhsulun qatılığını azaldırsınızsa, bu zaman yenə də reaksiya məhsula tərəf gedir. Reaksiya nə zaman reagentə tərəf yönələr?
Bu da o zaman baş verə bilər ki, siz ya reagenti miqdarını azaldasınız, yəni onun qatlığını, ya da ki, məhsulun qatlığını artırarsınız. Bununla bağlı nəsə bir probleminiz varsa, yenə də bizim video çarxımız var, Leşateli prinsipi haqqında kimyəvi tarazlıq mövzusunda qayıdıb həmin video çarxımızı da izləyə bilərsiniz. Yəni, həmin analogiyanı burada tətbiq eləmək olur, hidrolizədə tətbiq eləmək olur, çünki hidroliz özü də bir tarazlıq halında olan, yəni tarazlıq halında baş verə bilən bir reaksiyadır. İndi isə gəlin hidroliz dərəcəsi və hidroliz sabitindən danışaq. Nədir hidroliz dərəcəsi, nədir hidroliz sabiti? Yadınıza salın disosiasiya dərəcəsini və disosiasiya sabitini. Dedik ki, biz disosiasiyanı öyrənəndə bizim bir alfa var idi. Və həmin sevimli alfamız burada da var. Alfa burada sadəcə adı dəyişilir. Orada disosiasiya dərəcəsi idi, burada hidroliz dərəcəsidir. Yenə məntiq eynidir. Hidrolizə uğramış maddə mollarının sayını ümumi həll olmuş maddə mollarının sayına bölüb 100-ə vurursunuz. Burada bütün izahlar da göstərilir. Bir də bizim burada hidroliz sabitimiz var. O da elə uzaq bir mövzu deyil. Əslində, disosiasiya sabiti kimi bir izah oluna bilər. Burada fikir verin. Yəni, bizim duzumuz yenə də iyonlara ayrıldı. Yəni, burada əmələ gətirdi kationu və anionu. İndi gəlin görək bunun üçün hidroliz sabiti necə hesablanmalıdır? Baxın, burada KH yazdıq. Bu KH-ı obisi KH-lə qarışdırmayın. Məhlullardakı KH da o həll olma ən sağlığıydı. Bu hidroliz sabitidir. Onları qarışdırmamanızı məsələt görürəm. Burada fikir verirsinizsə, baxın, bu məhsullar, yəni bu hissə məhsulları deyil əmi? Məhsulların tarazlıq qatlıqlarını bir-birinə vururlar. Tarazlıq qatlıqları niyə deyirəm buna? Çünki biz kimyəvi tarazlıq mövzusunda sizlə öyrəndik ki, böyük mötərizə içərisində yazılan qatlıqlar tarazlıq qatlıqlarını göstərir. Biz də bunları böyük mötərizə içərisində qeyd etdiyimiz üçün bunlar tarazlıq qatlıqlardır. Onların tarazlıq qatlıqları hasilini reagentin tarazlıq qatlığına nə edirdik? Bölürdük. Burada da aşağıda nə var? Reagent var. Bunun nəticəsində tarazlıq sabitini, hidroliz sabitini alırdıq. İndi burada qeyd olunmalı olan bir şey var. Siz soruşa bilərsiniz ki, bəs indekslər, niyə indekslər yoxdur? Əslində, burada bütün əmsallar 1 olduğu üçün, baxın, biz onları yazmırıq, təbii ki, siz bilirsiniz. Bütün əmsallar 1 olduğu üçün, aydın məsələdir ki, bütün indekslər də 1 olacaq və həmin o 1-lər də neynəmir, yazılmır. Əgər başqa bir reaksiyada bunların hər hansı birinin qarşısında müəyyən bir konkret əmsal olsa, məsələn, 2, 3 və s. həmin əmsal mütləq həmin düsturda indeks bölməsində nəzərə alınmalıdır. Və bugünkü video çarxımız da burada bitdi. Minnətdarlıq olaraq video çarxı bəyənə bilərsiniz. Siz bəyənin ki, başqa şəxslər də həmin materiallardan yararlana bilsinlər, görsünlər bunları. Və bir də quizi unutmursunuz. Rəy bölməsində quiz var. Həmin quizdə yerinə yetirin. Nəticəniz 80%-dən aşağı olarsa, video çarxı təkrar izləyin. Qeyd edək ki, həmin quiz sırf bu video çarxı aiddir. Yəni, ümumi bir bilik yoxlanılmır. Sadəcə konkret hansısa bir video çarxda nəzərdən keçirilən məlumatlara aid olan quizlərimizdir. Sualları da yetərincə sadədir. Və diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çarxlarda görüşənə qədər. Hələlik.